Yəni fil qambiti götürəcəm. Fil qambiti deməli ağlar üçün tətbiq olunan bir tələdir. Deməli necə başlayır gedişlər? Y4, Y5 standart, ATF6, ATF3 və biz burada oynayırıq D5. Burada əgər rəqib 7 piyada vursa, heç problem yoxdur. Yəni burada vəzirlə götürürük, oyunumuza davam edirik, figurlarımızı inkişaf elətdiririk. Amma əgər rəqib burada görsə ki, Y5-də piyada zəifdir, qoruması yoxdur. Bunu götürdükdən sonra biz deməli oynayırıq. Yəni iki variant var burada. Ya 7 vura bilər, ya da ki atla Y5-dəki piyadanı vura bilər. Biz burada deməli atla Y5-dəki piyadanın vurulan variantına baxırıq. Deməli burada at Y5-dəki piyadanı vurdu. Biz də oynayırıq D-yə. D-yə oynadıqdan sonra ağlar məntiqcə yəni belə baxsaq yaxşı gediş edirlər. Fil C4 oynayırlar. Fil C4 eləyib F7-dəki piyadaya hücum edirlər. Biz isə burada oynayırıq vəzir J5. Vəzir J5 oynayırıq. Y5-dəki ata hücum edirik və J2-dəki piyadaya hücum edirik. Deməli burada qaralar F7-dəki piyadanı vururlar. Çünki burada həm topa, həm də vəzir hücum edirlər. Yəni ən azından ağlar hələ düşünür. Biz də J2-dəki piyadanı götürürük. Ondan sonra görürük ki, H1-dəki top deməli vəzirimiz hücum edir o topa. Onlar da əlbəttə ki, onu qorumalıdırlar. Oynayırlar top F1. Top F1 oynadıqdan sonra biz fil J4 vəzirə hücum edirik. Və burada artıq görsənir ki, bu vəziri qorumaq olmur. Çünki F3 gedişindən sonra biz filinə vururuq. F3 onlar da məcburi qalırlar vursunlar və biz də topu F3-dəki topu götürürük. Bundan sonra ağlar nəhayət öz toplarına götürürlər və biz də oynayırıq burada F3. F3 oynadıqdan sonra şah artıq yerindən tərpənir və artıq burada görmək olar ki, ağlarda vəziyyət daha yaxşıdır. Amma yenə də axıra kimi görsədim. Biz burada vəzir götürürük. Həm J2-dəki və F1-dəki vəzirlə şah verdiyimizə görə ağ vəzir götürə bilmir F1-dəki vəziri. Oynayır deməli burada şah Y3. Şah Y3 oynadıqdan sonra biz F2-də şah veririk. Sonra F3-dən şah veririk. Sonra F4-dən şah veririk. Və burada belə bir mat qoyuruq. Vəzir C4 oynayıb mat qoyuruq. Yəni belə bu fil qambitidir. Burada deməli ilk başda görsətdik.